Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bu da mənim paxlavamdır. Paxlavanın birini üzünü qozla elədim. Doğradım, soymuşdu, yığmışam. Yəni ki, bu qavlardadır. Bax, bu da bunun layları, pişmişi, belə. Bu da ki, bunu da hələ bu istidir, biraz soysun, sonra da bunu doğrayaram. Birini qozla elədim, birini fındıqla üzərini. Bu da mənim paxlavalarım, bugünkü paxlavalarım. Allah hər bir evi, eşiyi çoxlu-çoxlu, bol-bol ruzi bərəkətlə doldursun. Amin Allah. İndi bayram ərəfəsidir. Yəni bişirməyən yoxdur. Hamı da bişirir. Bişirənlərin də hamısına da nuş olsun. Göz haqqınızı da halal eləyin. Kanala dəstək olanlara da dərin-dərin minnətdarlığımı bildirirəm. Yenidən görüşmək ümidi ilə sağ olun, sağlıqla qalın.